Paytaxtdakı otel və restoranlarda növbəti monitoring keçirilib. Reyd zamanı sahibkarlıq subyektlərində xüsusi karantin rejimi ilə əlaqədar metodiki göstərişlərin tələblərinə nə qədər əməl edilməsi yoxlanılıb. Aparılan reydlər zamanı mehmanxanalarda bir sıra qaydalara əməl olunmaması və kobud şəkildə pozulması faktları da aşkarlanıb. Həmin müəssisələr barəsində qanunvericiliyin tələblərinə uyğun inzibati tədbirlər görülüb. Məlumat üçün bildirim ki, karantin rejimi tələblərinin pozulmasına bağlı inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə inzibati tənbih növü müəyyən edilmişdir. Bu ilə bağlı bir neçə artıq mehmanxanalarda baş vermiş, bu ilə bağlı bir neçə mehmanxanalar inzibati məsuliyyətə cəlb edilmiş və barələrində müvafiq qərarlar qəbul edilmişdir. Əsas qaydalar qoruyucu vasitələrdən istifadə edilməməsi, ara məsafənin gözlənilməməsi, dezinfeksiya vasitələrindən istifadə edilməməsi ilə bağlı olan qaydaların tələblərinin pozulmasıdır.